Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Hamdan kethiran, tayyiban, mubarakan fih. Allahümme subhaneke la ilme lana illa ma allamtena. İnneke entel alimul hakim. Allahümme salli ve sellim ve barik ala abdika ve rasulika Muhammed ve ala alihi ve ashabihi ecma'in emma ba'd. Bugün inşallah tövbe hakkını danışacağım. Yani hakiki tövbe necə olur? Ümumiyyətlə, qardaşlar, bu mövzu çox mühüm bir mövzudur. Və hər bir müsəlmanın maraqlanmağı vacib olan mövzudur. Çünki tövbə etməyən insan həm bu dünyada, həm də axirətdə ziyana uğrayacaq. Ona görə tövbə etmək vacibdir. Və çalışacağım bu dərsdə yəni tövbə ilə bağlı olan məsələlərə aydınlıq gətirim. Və ümumiyyətlə, bilmək lazımdır ki, hər bir insan, və necə bilirsiniz, hər bir insan günah edəndir. Yəni, günahdan xali olanı yoxdur. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Kullu bəni ədəm xatta'un və xayrul xatta'in ət-təvvəbun. Hər adam övladı günah edəndir və xəta edənlərin ən xeyirlisi tövbə edəndir. Deməli, bu hədis görsədir ki, xətadan xali olan yoxdur, qardaşlar. Və ona görə, sələflərdən biri bir gün Kəbəni tavaf edərkən əllərini qaldırıb belə dua edir. Allahım, günah etməməkdən sənə sığınıram. Allahım, günah etməməkdən sənə sığınıram. Yəni, istəmir günahsız olsun. İstəyir günah etsin və ardınca tövbə etsin. Yəni, çünki yəni, tövbədə, yəni, günahdan tövbə edənlər ən xeyirli insanlardır. Ona görə ki, günahdan tövbə edənlər xeyirlilərdir. Və müsibət burasındadır ki, insan günah edir və günahı o dərəcəyə çatır ki, Allahdan bağışlanmaq istəyə bilmir. Aydındır? Və bu da iki cür olur. Birincisi, o günah edən insan, yəni günah edən insan elə fikirləşir ki, mən o qədər günah etmişəm ki, artıq Allah Taala məni bağışlamayacaq. Yəni günahının çoxluğundan elə fikirləşir ki, artıq bu günahlara tövbə yoxdur. Yəni Allah haqqında suizənd edir. Və bu, həlak olmaqdır əslində. Yəni, bu cür ehtiqatda olmaq olmaz. Yəni, bu cür ehtiqatda olmaq həlak olmaqdır. Və ki, nə, sən ehtiqat etməlisən ki, sənin günahların nə qədər çox olsa belə, Allah təbarəkə və təalə sənin günahlarını bağışlamağa qadirdir. Aydındır? Və daima buna ehtiqat elə. Və bunun əksi xəsarətdir. Allah təbarəkə və təalə belə fikirləşən insanlar haqqında ayə indirib. Yəni, o insanlar ki, fikirləşir ki, Allah Taala onların günahlarının çoxluğundan onları bağışlamaz, Allah Taala ayə indirir. Qul ya ibadiyyəl-ləzina əsrafu alə ənfusihim, lə təqnətu min rəhmətilləh. İnnəllaha yəğfiruz-zunubə cəmiyə, innəhu huvəl-ğafurur-rahim. Yəni, ey mənim özlərimə, yəni özlərinə qarşı həddi aşmış qullarım, yəni ey özlərinə zülm etmiş qullarım, Allahın rəhmindən ümidsiz üz, yəni rəhmindən ümidinizi üzməyin. Yəni ümidsiz qalmayın. Həqiqətən Allah bütün günahları bağışlayır. O bağışlayan və rəhimlidir. Və Qatada rahimehullah buyurur ki, bir qövm insanlar oldu, şirkə düşdü. Yəni əzəmətli günah etdilər və günahlarına görə qorxurdular. Yəni qorxurdular ki, Allah Taala onları bağışlamayacaq. Allah təbaraka və təala onları bu ayə ilə çağırdı. Qul ya ibadiyyəl-ləzina əsrafu alə ənfusihim, lə təqnətu min rəhmətilləh, innəllaha yəğfiruz-zunubə cəmiyə, innəhu huvəl-ğafurur-rahim. Yəni, ey mənim özlərinə qarşı həddi aşmış qullarım, Allahın rəhmindən ümidsiz qalmayın. Həqiqətən Allah bütün günahları bağışlayır. Ona görə İbn Məsud radiyallahu anhu buyurur ki, İnnə əkbərə ayətin fərahan fil Qur'an, Qul ya ibadiyyəl-ləzina əsrafu alə ənfusihim, lə təqnətu min rəhmətilləh. Quranda ən böyük sevindirici ayə bu ayədir. İbn Məsud deyir, Quranda ən böyük sevindirici ayə bu ayədir. Ey mənim özlərinə qarşı həddi aşmış qullarım, Allahın rəhmindən ümidsiz qalmayın bu ayə. Və həmçinin belə inancda olmaq təhlükəlidir. Yəni Allahın rəhmətindən bir növ ümidsiz qalmaq küfürdür. Allah təbarəkə və təalə buyurur ki, İnnəhu lə yeyəsu min rəuhillə
illa al-qawmul kafirun. Həqiqətən Allahın köməyindən, yardımından, rəhmətindən ümidsiz qalanlar kafirlərdir. Kafirlərdir deyir Allah Taala. Və İmam Əhmədin Musnədində varid olub ki, Ənəs radiyallahu anhu buyurur ki, eşitdim ki, Peyğəmbər sallallahu aleyhi ve sellem belə dedi. Vəllədi nəfsi biyədi. Ləu əxtətum hətta təbulüqə xətayəkumus səmə. Nəfsim əlimdə olan Allaha and olsun ki, əgər siz xəta etsəniz və sizin bu xətanız səmaya qədər çatsa, yəni səmaya qədər çatası olsa, thummə tubtum, sonra tövbə etsəniz, təbəllahu aleykum, Allah sizin tövbənizi qəbul edər. Vəllədi nəfsi biyədi. Ləu ləm tuxdi'u, ləcəə Allahu bi qəvmin yuxdi'un, thumma yəstəxfirun Allah, əzzə və cəllə fəyəxfiru ləhum. Əgər xəta etməsəniz, nəfsim əlimdə olan Allah'a and olsun ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, əgər xəta etməsəniz, Allah elə bir qövm gətirər ki, onlar xəta edərlər və sonra da tövbə edərlər, Allah da onların tövbəsini qəbul edər. Hədisi İmam Əhməd rivayət edib. Şeyx Albani hədisin isnadına, şəvahidlərinə əsasən Həsənli qeyrihi deyib, rahimallah. Və həmçinin başqa hədislər. Yəni, bu ayə və hədislər görsədir ki, belə fikirləşmək olmaz. Yəni, Allah da Allah sənin bütün günahlarını bağışlamağa qadirdir. Və ikincisi, yəni tövbə etməyin, yəni tövbə etməməyin daha doğrusu ikinci halı, bu o insanlardır ki, bunlar tövbəni təxirə salıblar. Yəni, birincidən fərqlidir. Yəni, birinci qrup insanlar günahlarının çoxluğundan Allahın rəhmətindən əl üzənlərdir. Amma bu qrup insanlar, bu qrup insanlar belə fikirləşirlər ki, sadəcə tövbə etmək təxirə salır. Yəni, sadəcə tövbə etmək uzadır. Yəni, hər dəfə deyir ki, sabah edərəm, sabah edərəm və belə. Yəni, tövbəni gecikdirir. Və bu da çox təhlükəlidir. Bu çox təhlükəlidir, qardaşlar. Yəni, tövbəni gecikdirmək olmaz. Yəni, müsəlman günah etdikdə dərhal tövbə etməlidir. Dərhal. Çünki tövbəni təxirə salmağın fəsadları var, məfsədələri var. Məsələn, fəsadlarından günah dalınca günah gəlir. Yəni, tövbəni təxirə salan günah dalınca günah edir. Məsələn, fikirləşir ki, sabah edərəm, sabah edərəm. Və bu müddət də o insan günah edir. Yəni, tövbəni sabaha saxlamaqla, yəni uzatmaqla o günahları çoxaldır. Və deməli, tövbəni gecikdirmək günahın gəlməsinə səbəbdir. Və başqa bir məfsədəsi, hansı ki, bu ən böyük məfsədəsidir. Belə ki, çox günah etmək, qardaşlar, yəni asiliklərdə israrlı olmaq, səni aparır kiçik şirk etməyə. Və sonra kiçik şirk adiləşir və nəticədə, vallah, yəni, nə qədər müşahidə olunub, Allah qorusun, yəni, böyük şirkə düşürsən. Yəni, o qədər adiləşir ki, səndə artıq insan böyük şirk edir. Yəni, bu nə qədər müşahidə olunub? Yəni, günahın aqibəti. Yəni, günahda səhlənkar olmaq və tövbəni təxirə salmağın zərərləridir bunlar hamısı. Lakin, müsəlman tövbəni təxirə salmasa, dərhal tövbə etsə, Allahın izni ilə, yəni, belə məfsədələrlə üzləşmirsən. Və şək yoxdur ki, yəni, belə fikirləşməyin, yəni, günahın ardınca günah etməyin bir neçə səbəbləri var. Yəni, insan nəyə görə müsəlman, yəni, günah etdikdən sonra yenə günah edir. Və ən böyük səbəbi, günah edən insan görür ki, Allah subhanahu wa ta'ala bunun günahını izhar etmədi. Yəni, günahını gizlətdi. Yəni, insan günah edib və heç kim bunun günahını bilmir. Müsəlman buna arxayın olub, yenidən günah edir. Və beləliklə günahlar çoxalır. Deməli, ən böyük səbəblərdən biri Allahın onun günahını gizlətməsidir. Çünki əgər, məsələn, yəni, zina edən insan, zina etdikdən sonra Allah onun günahını cəmaata bildirsə və hamıya bəlli olsa ki, filan kəs günah edib, yəni iş bu yerdə olsa, bir də o insan günaha qayıtmayacaq. Bir də o günaha qayıtmaq çətindir, qardaşlar. Yəni, insanların qınağından qorxub və ya cəzalanmaqdan qorxub və başqa aqibətdən, fəsadlardan qorxub, insan bu günaha etməyəcək. Çünki fikirləşir ki, bugün filan kəslər bildi,
sabah elə bir adam bilər ki, artıq mən biabır olaram. Aydındır? Və bunun qorxusundan görürsən ki, o günah etmir dahi. Amma Allah təbaraka və təala onun günahını gizlətməsi səbəb olur ki, insan arxeynləşir və nəticədə günah edir. Yəni fikirləşir ki, əgər bugün heç kim bilmədisə, deməli sabah da heç kim bilməyəcək. Və beləliklə günahlar edir, arxeynləşir. Allah təbaraka və təala buyurur ki, ya yuhəl insan, mə qarraki bi rabbikəl kerim. Ey insan, səni kerim olan Rəbbinə qarşı aldadan nədir? Və sələflərdən biri buyurur ki, əgər Allah Taala məndən soruşsa ki, ey filan kəs, səni Rəbbinə qarşı aldadan nədir? Deyərdim ki, ya Rabb, mənim günahlarımı örtüb məni arxeyn etməyin. Yəni, sən mənim günahlarımı örtdün, mən də arxeyn olub günah etdim. Yəni, vallahi qardaşlar, yəni, bu olduqca təhlükəlidir. Yəni, sən eytiqad elə ki, Allah təbaraka və təalə sənin etdiyin günahı insanlara izhar etməyə qadirdir. Lakin Allah da həlimdir, afuvdur, rəhmandır, rəhimdir. Yəni, sənin günahlarının üstünü örtür. Yəni, heç kimə izhar etmir. Amma sən yadda saxla ki, yəni, etdiyin günaha görə cavab verəcəksən. Yəni, burada aşkar olmasa belə, qiyamət günü cavab verəcəksən. Ona görə də bütün qardaşlarıma nəsihət edirəm ki, günahdan sonra tövbə etməyi unutmayaq. Allahi qardaşlar, həqiqi xoşbəxt insan etdiyi günahdan sonra tövbə edəndir. Və sən yadda saxla ki, yəni səni tövbəyə müvəffəq edən aləmlərin Rəbbi olan Allah subhanahu və təalədir. Nə qədər insanlar var ki, günah edir. Amma tövbə etmək yadına belə gəlmir. Yəni, tövbə etmək yadına düşmür. Amma sən günah edirsən, qəlbin sıxılır. Qəlbin sıxılır ki, nə vaxt evə gedib tövbə edəcəm. Baxın, bu çox incəlikdir, yəni incə bir məqamdır. İnsanın qəlbinin sıxılması, etdiyi günaha görə narahat olması Allahdan sənə nemətdir. Və əgər tövbə etsən, Allahdan xeyir üzərindəsən. Çünki Allah təbaraka və təalə hər adama tövbə etməyi müvəffəq etmir. Allah təala kimi sevirsə, kimə xeyir istəyirsə, ona günahdan sonra tövbə etməyi müvəffəq edir. Və bu, Allah tərəfindən insanın üzərinə olan ən böyük nemətlərdəndir. Və ona görə ilk növbədə özümə və sonra hər birinizə nəsihət edirəm ki, günahdan sonra dərhal tövbə edir. Allah nə qədər ki, əcəl gəlməyib, bizə möhlətdir. Yəni, ölüm mələyi canını almamışdan qabaq bu dünyada tövbə elə. Allahın qarşısına tövbəli getsən, xəsarətə uğramayacaqsın. Peyğəmbər sallallahu aleyhi ve sellem qüdsü hədisdə Rəbbinə rivayət edir ki, Allah Taala belə dedi. Yə ibadi, innəkum tuxtiunə billeyli vənnəhar və ənə əğfiru zunubə cəmiyə fəstəğfiruni əğfir ləkum. Ey qullarım, Allah deyir, ey qullarım, siz gecə gündüz günah edirsiniz. Mən isə bütün günahları bağışlayıram. Məndən bağışlanma istəyin, mən də sizin günahınızı bağışlayım. Baxma, etdiyin günah kiçikdir və ya böyükdür. Yəni, bu səni aldatmasın, qardaşlar. Hətta kiçik günah işlətsən, Allahdan bağışlanmaq istər. Ona görə alimlər deyir ki, kiçik günahlara göz yuman həyası az olandır. Kiçik günahlara göz yuman həyası az olandır. Və sələflərdən biri buyurur ki, Lə tənzur ilə siğaril xatiyyə və ləkinun zur mənə asayt. Sən günahın kiçikliyinə baxma. Sən bax gör, o günahla kimə qarşı çıxırsan. Yəni, fərqi var ki, yəni, nə fərqi var ki, siqaret çəkdin və ya zina etdin? Yəni, nəticədə kimə asa olursan? Allaha. Və ona görə baxma, kiçik günahdır və ya böyük. Aydındır? Bəzən şeytan insana vəsvəsə edir. Yəni, bu hallar da olur ki, vəsvəsə edir ki, bugün tövbə etmə. Bugün tövbə eləmə, sabaha saxla. Yəni, bugün tövbə eləmə, bugün filan gündür. Yəni, insanın ağlına cürbəcür fikirlər gəlir. Yəni, sağlar, şeytan. Və fikirlər gəlir ki, tövbəni gecikdirəsən. Çünki şeytanın istəyi odur ki, sən Allaha çox az olasan. Və insan da tövbə etməyəndə, artıq günahlarda israrlı olur. Yəni, ağlıva nə gəldisə, hamısını dəf et. Ağlıva bu fikirlər gəlsə, bu cür vəsvəsələrdən qarşılaşsan, bunların hamısını dəf et. Və Peyğəmbər sallallahu aleyhi və səlləmin bu sözünü yadva sal. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, mən təbə qablə əntətlu əşşəms,
min məğribihə təbəllahu aleyh. Hər kim günəş məğribindən çıxmamış tövbə edərsə, Allah onun tövbəsini qəbul edər. Yəni bu hədisi yadıva sal və şeytan nə vəsvəsə edirsə, hamısını dəf et. Hamısını dəf et və günahlarına görə Allaha tövbə et. Çünki tövbə etməyən insan, qardaşlar, zalimdir. Tövbə etməyən insan zalimdir. Tövbə etməyən insanı Allah Taala zalim adlandırır. Baxın, Allah Tebarak ve Teala buyurur ki, yəni Allah Subhanahu ve Teala insanları iki qismə bölür. Yəni üçüncüsü yoxdur. Allah Subhanahu ve Teala buyurur ki, وَمَنْ لَمْ يَتُوبْ فَاُولَٰيكَ هُمُ الظَّالِمُونَ. Tövbə etməyənlə zalimlardır, deyir Allah. Tövbə etməyənlə zalimlardır, deyir Allah Tebarak ve Teala. Ona görə hər birinizin, yəni hər birimizin üzərinə düşən odur ki, yəni günahlarımıza görə Allahdan bağışlanmaq istəyir. Sən tövbə elə. Allah, Allahın vədi haqdır yəni. Allah Taala günahları bağışlayandır. Allah Taala Quranda neçə yerdə, nə qədər yerdə buyurub ki, Allah günahları bağışlayandır. Bir ayədə buyurur Allah Tebaraka ve Teala, Nəbbi ibadi enni enel gafurur rahim. Qullarıma xəbər ver ki, mən bağışlayan və rəhm edənəm. Yəni buna inanmaq lazımdır. Yəni Allah sənin günahlarını bağışlayacaq. Allah Taala özü deyir ki, mən bağışlayan və rəhm edənəm. Yəni Allahdan düz danışan var mı arkadaşlar? Yoxdur. Və həmçinin Allah Tebaraka ve Teala bu ayənin ardınca buyurur ki, "Və ənnə əzəbi huvəl əzəbul əlim." Mənim əzabım şiddətlidir. Yəni əgər tövbə etməsən, bil ki əzabım şiddətlidir. Yəni Allah Taala öz mübarək kitabında qullarını tövbəyə çağırır və həvəsləndirir və bildirir ki, o tövbələr qəbul edəndir. Allah Taala buyurur ki, "Və huvəlləzi yəqbəlu təvbətə an ibadihi." O, yəni Allah öz qullarından tövbələri qəbul edir. Və başqa bir ayədə buyurur ki, "Əlem ya'lemu ennallaha huwa yaqbal at-tawba an ibadihi?" Məcə sən bilmirsən ki, Allah Taala qullarının etdiyi tövbələri qəbul edir? Ona görə bütün elm əhli, alimlər ittifaq edib ki, tövbə etmək hər bir müsəlmana vacibdir, qardaşlar. Nəyə əsasən vacibdir? Allahın bu sözünə əsasən. Allah təbarak və təala buyurur ki, وَتُوبُوا إِلَى اللَّهِ جَمِيعًا أَيُّهَا الْمُؤْمِنُونَ لَعَلَّكُمْ تُفْلِحُونَ. Ey iman gətirənlər, hamınız Allaha tövbə edin ki, bəlkə nicat tapasınız. Yəni bu ayə əsasən tövbə etmək hər bir müsəlmana vacibdir. Hər birimiz günah edirik, qardaşlar. Bəzən özümüzü islah edirik, düzəlirik, bəzən isə zəifləyib yenidən günaha qayıdırıq. Yəni həyatımız günahsız keçmir. Çünki insanın təbiətindəndir ki, səhv və ya təqsirli olsun. Lakin Allahın bizim üzərimizə olan rəhməti genişdir, qardaşlar. Allahın rəhməti o qədər genişdir ki, Allah təbarak və təala bizim üçün tövbə qapısını qiyamətə qədər açıb. Qiyamətə qədər açıq qoyub. Açıq qoyub ki, biz Allaha tərəf qayıdaq. Yəni bu Allahın rəhmətidir bizə. Allah nə qədər müsəlmanlar var ki, qəlbləri sıxılır, qəlbləri rahatlıq tapmır, qəlbləri sərtləşib, tövbə etmək istəyir, amma himməsi yoxdur. Yəni, günahdan qayıtmaq istəyir, amma iradəsi çatmır. Belə bir sıxıntıda olan insanlara nəsihət edirəm. Yəni, yol bir dənədir, qardaşlar. İkinci yol yoxdur. Və bu yol günəş kimi aydın bir yoldur. Vallahi Allahdan başqa gedəcək yolun yoxdur. Yəni, bunu yadda saxla. Nə qədər şəhvətlərə uysan, nə qədər dünya ləzzətlərini datsan, lakin Allahın sənə qəzəbi tutsa, həlak olacaqsan, qardaş. Yəni, günahlar Allahın qəzəbinə səbəbdir. Yəni, bırax bu dünyanın şirinliyini, bırax bu dünyanın ləzzətini. Vallahi bu dünyanın bütün ləzzətini dadan insan. Yəni, elə bir ləzzət qalmayıb ki, onu etməsin. Yəni, bu insan cəhənnəmə düşəndə deyəcək ki, bu günə qədər ləzzət görməmişəm. Yəni, hamısını unudacaq. Yəni, ağılsız insan odur ki, müvəqqəti ləzzəti əbədi ləzzətə dəyişir. Yəni, bu ağılsızdır. Ona görə, yuxarıda qeyd etdiyim insanlar, yəni Allah təbarak və təalə qayıtmalıdır. Necə qeyd etdiyim? Yol bir dənədir, qardaşlar. O da tövbə edib Allaha qayıtmaq. Yəni, bu elə bir yoldur ki, hər an sənin qarşında açıqdır. Yəni, sən qapını döysən, yəni tövbə etsən,
Cevap eşidəcəksən. Allah təbarəkə və təala buyurur ki: "Və inni ləğaffarun limən təbə və əmənə və əmilə salihən thumə əhdədə." Mən həqiqətən də tövbə edib iman gətirib yaxşı işlər görən, sonra da doğru yolu tutanları nə edirəm? Bağışlayıram. Allah deyir. Baxın, bu yəni aləmlərin Rəbbi olan Allah Subhanahu ve Taala sözüdür. Yəni bundan əlavə Allah Taala bütün insanları, istər möminləri, istər kafirləri, hamısını tövbəyə çağırır. Hamısını tövbə etməyə çağırır. Buyurur ki, Tebaraka ve Taala, əgər günahlarınız dəniz köpükləri qədər olsa belə, mən günahları bağışlayanam. Allah Taala buyurur ki: "Kul ya ibadiyyallazina asrafu ala anfusihim la taqnatu min rahmetillah." Ey mənim özlərinə zülm etmiş qullarım, Allahın rəhmətindən ümidsiz qalmayın. İnnallaha yaghfiruz zunuba cemi'a. Allah Taala həqiqətən bütün günahları bağışlayır. İnnehu huval gafurur rahim. Həqiqətən o bağışlayan və rəhm edən. Lakin sual çıxır. Və sual çıxır ki, tövbə nədir? Nədir tövbə? Tövbə odur ki, sən Allahın ikrah etdiyi batini və zahiri şeyləri tərk edib Allahın sevdiyi zahiri və batini əməllərə qaydasan. Aydın oldu? Yəni nəyi ki Allah istəmir, nəyi ki Allah sevmir, onu tərk elə və o əməli et ki, o əməli Allah təbarak və təala sevir. Yəni tam bir tövlüklə qayda Allaha. Və ilk növbədə ona görə tövbə et ki, bu itaətdir. İlk növbədə, yəni ən birincisi ona görə tövbə et ki, bu ibadətdir. Yəni bu Allahın əmridir. Əmrini icra etməkdir. Allah təbarəkə və təalə buyurur ki: "Ya eyyuhəlləzîne əmənu tubu iləllahi təubətən nəsuhə." Ey iman gətirənlər, Allah'a nəsuh, yəni səmimi tövbə edin. Allahın əmridir. Yəni səmimi tövbə edin. Yəni bu Allahdan əmrdir qardaşlar sənə. Və sənin də üzərində düşən odur ki, Allahın əmrini yerinə yetirəsən. Və ikinci ona görə tövbə et ki, yəni sənin tövbə etməyin bu dünyada və axirətdə sənin səadətindir qardaşlar. Yəni sənin xoşbəxtliyindir. Allah təbarəkə və təalə buyurur ki: "Və tubu iləllahi cəmiən əyyuhəl müminun ləalləkum tuflihun." Ey möminlər, hamınız Allah'a tövbə edin, bəlkə nicat tapasınız. Yəni tövbə etmək nicat tapmaqdır. Vallahi insanın qəlbi rahatlıq tapmaz, ləzzət ala bilməz, sevinə bilməz, islah ola bilməz ta Allah'a tövbə etməyincə. Və üçüncü ona görə tövbə et ki, tövbə etmək Allahın səni sevməyinə səbəbdir. Fikir ver. Allahın səni sevməyinə səbəbdir. Allah təbarəkə və təalə buyurur ki: "İnnallaha yuhib ət-təvvabin və yuhib əl-mutatahirin." Həqiqətən Allah tövbə edənləri sevir. Ayədir. Allah tövbə edənləri sevir və Allah təala pak olanları sevir. Yəni məgər bundan yuxarı dərəcə varmı? Yəni məgər istəmirsənmi Allah təala səni sevsin? Yəni Allahın səni sevməsi, yəni bundan yuxarı səadət, xoşbəxtçilik varmı? Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Vallah la yulqi habibahu finnar." Allah sevdiyini o da atmayacaq. Yəni insan bilə-bilə ki, tövbə edən insanı Allah sevir. Yəni bunu hiss etsə tövbə etməzmi? Əlbəttə edər. Və dördüncüsü, yəni tövbə etmək yəni sənin cənnətə girməyinə və cəhənnəmdən xilas olmağına səbəbdir. Yəni tövbəni ona görə et ki, yəni tövbə etmək sənin cənnətə daxil olmağa və cəhənnəmdən xilas olmağa səbəbdir. Baxın, Allah təbarəkə və təalə buyurur ki: "Fə xələfə min bə'dihim xəlfun əda'u s-salat və ittəbə'u şəhavat fəsəvfə yəlqəvnə qəyyə." Yəni onların ardınca, arxasınca namazı buraxıb şəhvətlərə uyan bir nəsil gəldi. Onlar ziyana uğrayacaqlar. Kimdən başqa? İllə mən təbə. Allaha tövbə edib və əmənə. Allaha iman gətirib və əmilə salihən. Yaxşı işlər edənlərdən başqa. Baxın, Allah təala buyurur ki: "Fəuləik." Onlar yədxuluna cənnə. Cənnətə daxil olacaqlar. Və lə yüzləmunə şeyə. Və onlara heç bir haqsızlıq edilməyəcək. Yəni onlar haqsızlığa məruz qalmayacaqlar. Məgər insanın həyatında ən böyük tələbi cənnətə daxil olması deyilmi? Əgər budursa, onda tövbə elə.
Və həmçinin altıncısı, yəni tövbə etmək, səmadan sənin üzərinə bərəkətin, var dövlətin və s. nemətlərin nazil olmasına səbəbdir. Allah təbarəkə və təalə buyurur ki, وَيَا قَوْمْ اِسْتَغْفِرُوا رَبَّكُمْ ثُمَّ تُوبُوا اِلَيْهِ Ey qövmüm, yəni peyğəmbərlərdən biri buyurur ki, ey qövmüm, Rəbbinizdən bağışlanmaq istəyin, fikirdir. ثُمَّ تُوبُوا اِلَيْهِ Sonra da ona tövbə edin. Ki, yursilis səmə aleykum midrara. Göydən sizə bolluca yağış yağdırsın. Və yezidkum quvvətən ilə quvvətikum. Və sizin gücünüzü daha da artırsın. Və lə tətəvəlləv mücrimin, yəni günahkar zasına üz çevirməyin. Və başqa bir ayədə Allah subhanəhu və tə'alə buyurur ki, Nuh aleyhissələm öz qövmünə belə söylədi. Fə qult, dedim ki, istəxfiru rabbəkum, Rəbbinizdən bağışlanmaq istəyin, yəni tövbə eləyin. İnnəhu kənə ğaffara, həqiqətən Allah bağışlayandır. Yursili səmə aleykum midrara, o sizin üzərinizə bol-bol yağış indirər. Və yumdidkum bi əmvalin və bənin, var dövlət və oğul uşaqla sizin imdadınıza çatar. Və yəcəal ləkum cənnətin və yəcəal ləkum ənhara və sizin üçün bağlar salar və çaylar yaradar. Nəyə görə? İstiğfar edib Allahdan bağışlanmaq etsəniz. Yəni, bu səbəbdir. Yəni, buna görə tövbə elə. Aydındır. Və altıncısı, ona görə tövbə et ki, yəni, bir dəqiqə qeyd etdiyim beşincisi idi və bu altıncısı, ona görə tövbə et ki, sənin tövbə etməyin günahlarının bağışlanmasına və onların savablara çevrilməsinə səbəbdir, qardaşlar. Fikirdir. Sənin tövbə etməyin günahlarının bağışlanmasına və həmçinin onların, yəni günahların savablara çevrilməsinə səbəbdir. Allah subhanahu və tə'alə buyurur ki, İllə mən təəb və əmənə və əmilə əmələn salihə fə ulaikə yubəddilullahu seyyiətihim həsənət və kənəllahu qafura rahimə. Tövbə edib, fikirdir, tövbə edib. İman gətirən və salih əməllər edənlərdən başqa Allah onların pis əməllərini yaxşı əməllərlə əvəz edər. Həqiqətən Allah bağışlayan və kənəllahu qafurun rahimə Allah Taala qafur və rəhimdir. Yəni, subhanallah, yəni insan tövbə etməklə nələr əldə edir? Fikir verin. Yəni, hansı insan razı olar ki, Allaha asi olmaqla bu qədər nimətləri itirsin? Yəni, yuxarıda saydığım. Vallahi, həqiqətdə insan çox nankordur, yəni. Ona görə nə qədər ki, möhlətimiz var, Allaha tövbə etmək lazımdır. Lakin daim sual verirlər ki, necə tövbə edək? Yəni, tövbə etməyin qaydası necədir? Ümumiyyətlə, bilmək lazımdır ki, Allah Taala kimə xeyir istəyirsə, qardaşlar, ona tövbə etməyə səbəblərini öyrədir. Ona tövbə etməyin səbəblərini öyrədir. Yəni, tövbəyə aparan yolu ona görsədir. Və tövbə etməyi ona müvəffəq edir. Və həmçinin bilmək lazımdır ki, tövbə etməyə aparan səbəblər var. Tövbə etməyə, insanı tövbə etməyə aparan səbəblər var. O səbəblər ki, sənə tövbə etməyə kömək edir. Məsələn, o səbəblərdən birincisi, niyyəti düzəltmək. Niyyəti düzəltmək və səmimi olmaq. İnsan Rəbbi ilə ixlaslı olsa, Allahla ixlaslı olsa, Allah Taala ona tövbə etməyi müvəffəq edəcək. Yox, əgər insan səmimi olmasa, yəni ixlaslı olmasa, şeytan onun qəlbini pisliklərdən bürüyəcək və o qəlbdə tövbə etməyə himmə olmayacaq, qardaşlar. Yəni, ixlas çox böyük rol oynuyor, yəni səmimiyyət. Və insanın tövbə etməsi onun ixlasından, yəni səmimiliyindən irəli gəlir. Allah Taala Yusuf aleyhissalam haqqında buyurur ki, كَذَٰلِكَ لِنَصْرِفَ عَنْهُ السُّٰوْ وَالْفَحْشَىٰ Biz pisliyi və çirkin əməli ondan uzaqlaşdırdıq, yəni Yusifdən. اِنَّهُ مِنْ عِبَادِنَ الْمُخْلَصِينَ Həqiqətən o bizim ixlaslı qullarımızdan idi. Yəni Allah Təbarəkə və Teala bunu söyləyir. Yəni əgər ixlaslı olsan, Allah Taala sənə tövbə etməyi müvəffəq edəcək. Və səbəblərdən ikincisi, qardaşlar, nəfsi hesaba çəkmək. Nəfsi hesaba çəkmək. Və bu da çox mühümdür. Yəni, insanın nəfsini hesaba çəkməsi
səbəb olur ki, tövbə edib Allaha qayıtsın. Yəni, çünki insan nəfsini hesaba çəkəndə nə kimi naqisliklə var, hamısı üzə çıxır. Bu da səni tövbəyə aparır. Və səbəblərdən üçüncüsü, insanın öz nəfsini oyatması. Bu da səbəbdir. İnsanın öz nəfsini oyatması. Yəni, öz nəfsini qorxutması, öz nəfsini qınaması və s. Yəni, insan özü özünə fikirləşməlidir ki, birdən tövbə etməyib ölərəm. Yəni, birdən filankəs kimi ölüm məni də birdən haqlayar. Və ya öz nəfsini oyatmalıdır ki, bu ölüm, ölmək elə bir şeydir ki, yəni bundan heç kim canını qutara bilməyib indiyə kimi. Yəni, bu cür xatırlamalar tövbə etmək səbəbdir. Və həmçin səbəblərdən dördüncüsü, günah etdiyin yeri tərk etmək. Yəni, insan özü bilir ki, mənim bu yerdə qalmağım günah etməyimə səbəbdir. Yəni, bilirsən ki, nə qədər ki sən buradasan, tövbə edə bilməyəcəksən. Yəni, insan öz yaşadığı yeri və ya hansı tərəfdən günah etdiyini yaxşı bilir. Yəni, əgər iş bu yerdə olsa, mütləq oranı tərk etmək lazımdır. Yəni, sənin oranı tərk etməyin, sənin tövbə etməyə səbəbi qardaşlar. Yoxsa ki, insan, misal üçün, heç bir səbəbsiz gedib başqa ölkə, misal gedib Moskvaya və özü də şəhvət baxımından nəfsinə qalib gələ bilmir. Və sonra deyir ki, mən nə qədər edirəm, tövbə edə bilmirəm, deyir. Nə qədər edirəm, tövbə edə bilmirəm. Təbii ki, sən tövbə edə bilməyəcəksən. Çünki sən səbəblərdən tutmursan. Və ona görə də ona fikir demək lazımdır. Yəni, insan günah etdiyi yeri tərk eləməlidir. Və həmçinin səbəblərdən beşincisi, günahın aqibətini fikirləşmək. Bu da çox mühümdür, qardaşlar. Yəni, günahın aqibətini fikirləşmək kömək olur sənə tövbə etməyə. Yəni, insan fikirləşsə ki, günahlar nə kimi nəticələr verir. Yəni, bunları fikirləşsə artıq öz nəfsini tövbəyə sürükləyəcək. Yəni, insan fikirləşsə ki, bəlaların gəlməsi, etdiyi günahlara görədir, ruzinin azalması etdiyi günahlara görədir, imtahanların gəlməsi etdiyi günahlara görədir, evdə zövcəsinin itaət etməməsi və ya uşaqların tərbiyəsinin pozulması və ya evdə problemlərin olmasının bütün səbəbləri etdiyi günahlara görədir. Yəni, insan bunu bilsə, artıq tövbə etməyə tələsəcək. Və həmçinin səbəblərdən altıncısı, nəfsi istəyə müxalif olmaq. Bu da səbəblərdəndir. Yəni, insanın nəfsi istəklərinə müxalif olması. Nəfsi istəklərinə müxalif olmaq səbəbdir onu tövbə etməsinə. Onun tövbə etməsinə səbəbdir. Ona görə də alimlər buyururlar ki, insan, yəni insana ən çox təhlükəli olan şey onun nəfsi istəkləridir. Və Allah təbarəkə və təalə buyurur ki, Əraitə mən ittəxəzə iləhəhu həva, nəfsinin istəklərini ilahiləşdirən şəxsi gördünmü? Yəni, nəfsi istəklərinə tabi olan bir növ onun quluna çevrilir. Aydın oldu məna. Və həmçinin yəni, tövbə ilə bağlı olan məsələlərdən daim soruşurlar ki, tövbənin şərtləri hansılardır? Tövbənin şərtləri hansılardır? Və şək yoxdur ki, nəsuh tövbənin və ya sadiq, səmimi tövbənin şərtləri var. Və bu şərtlər olmalıdır ki, tövbə məqbul sayılsın. Yəni, tövbə məqbul sayılsın. Və deməli, sadiq tövbənin ən birinci şərti, qardaşlar, ixlasdır. Tövbənin ən birinci, ilk şərti ixlasdır. Yəni, səni tövbəyə sövq edən Allah sevgisi, onun əzəmətliyi, onun savabını Allahdan rəca etmə və həmçinin Allahın əzabından qorxmaq olmalıdır. Yəni, səni tövbəyə sövq edən bunlar olmalıdır. Yəni, xalis Allah üçün. Yəni, əgər bu olmasa, yəni, hansısa insana görə və ya dünya mənfəətlərinə görə olsa, artıq tövbə sayılmır. Yəni, ixlas birinci şərtdir. Və ikinci şərt. İkinci şərti günahı tərk etmək. Yəni, günahdan əl çəkmək, qardaşlar. Yəni, günahdan əl çəkməmiş tövbə etmək təsəvvür olunmur. Yəni, günah tərk olunmalıdır. Aydındır. Lakin bir mühüm məqam olur ki, əgər tövbədən sonra
günaha qayıtsan, fikirlə. Əgər tövbədən sonra günaha qayıtsan, tövbəyə zərər gətirmir. Yəni tövbənin səhəliyini itirmir. Lakin bir şərtlə ki, yəni o da şərt odur ki, sən tövbə etdiyin zaman qətiyyətlə deyəsən ki, Allahım bu günahı daha etməyəcəm. Allahım bu günahı daha etməyəcəm. Yəni bu günahdan tövbə edirəm. Yəni həmin an səmimi olmalısan. Və bu cür tövbə eləsən və sonradan zəifləsən və hadsansa o günaha qayıtsan, sənin etdiyin tövbə səhiydi. Yəni sən tövbədən sonra həqiqətən o günaha etməyəcəydin. Həqiqətən tövbə etdikdən sonra günaha qayıtmayacaqdın. Lakin elə oldu ki, zəiflədin və o günaha etdin. Yəni, bu cür olsa, etdiyin tövbəyə zərər gəlmir, qardaşlar. Yəni, tövbə səhiydi. Lakin o günaha görə yenə tövbə etməlisən. Çünki günah eləmirsən. Aydındır? Yəni, incə məqam burasındadır ki, əgər tövbə etdiyin vaxt, məsələn, tövbə edirsən ki, misal üçün yəni, Allahım bir də içki içməyəcəm. Dilin bu sözü işlədir, söyləyir. Lakin fikrində var ki, filan ayın, filan günü məclis olacaq və o məclisdə içəcəksən. Bax, bu tövbə sayılmır. Aydındır. Bu tövbə sayılmır. Yəni, dilin tövbə etsə də, amma bilirsən ki, filan vaxtı içki məclisi var və orada içəcəksən. Yəni, bu artıq tövbə sayılmır. Yəni, incəlik burasındadır. Yəni, əsas olur ki, sən tövbə etdiyin vaxt səmimi olasan və o günahı heç vaxt etməyəcək və tövbə edəsən. Lakin sonradan günaha qayıtsan, artıq etdiyin tövbə səhiydir. Yəni, sadəcə yenə tövbə etməlisən, çünki günah eləmirsən. Və üçüncü şərti, yəni üçüncü şərt odur ki, günahı etiraf edəsən. Günahı etiraf etmək tövbənin üçüncü şərtidir. Yəni, çünki günah saymadığın şeydən tövbə etmək olmur. Yəni, sən necə tövbə edəcəksən ki, bir şey günah saymırsan. Aydınlı, yəni, mütləq etiraf etməlisən. Etiraf etməlisən ki, Allahım, mən bu günahı etdim, məni bağışla. Yəni, günahı etiraf et. Aydındır. Və dördüncü şərti odur ki, etdiyin günaha görə peşman olasan. Şərtdir bu da. Mütləqdir. Yəni, əgər bu olmasa, artıq tövbə səhi deyil. Yəni, peşmançılıq çəkməsən, tövbə səhi sayılmır. Və bu, mütləqdir. Yoxsa ki, günahı hər yerdə danışırsansa və ona görə fəxr edirsənsə, artıq bu tövbə sayılmır. Aydındır, yəni peşmançılıq olmasa, tövbə sayılmır. Beşincisi, yəni beşinci şərti, günaha qayıtmamağa əzm etmək. Yəni tövbə edəndə, günaha qayıdacağını niyyət edirsənsə, artıq tövbə səhih deyil. Tövbə etdiyin vaxt. Günaha qayıdacağını niyyət edirsənsə, tövbən səhi deyil. Yəni, sənin üzərində düşən odur ki, əzmlə tövbə edəsən. Yəni, qətiyyət olmalıdır ki, gələcəkdə bu günaha etməyəcəksən. Aydındır. Və altıncı şərti odur ki, əgər etdiyin günah qul haqlarıdırsa, vacibdir ki, onun haqqını qaytarasan. Yəni, əgər etdiyin tövbənin səhi olmasını istəyirsənsə, onun haqqını qaytarmalısan. Və tövbənin sonuncu şərti, yəni 7-ci şərti odur ki, tövbə qəbul olunan zaman edilsin. Qəbul olunan zamanda edilsin. Yəni, əcəl gəlməmişdən qabaq və günəş məğribdən çıxmamış. Yəni, hər kim bu iki şeydən qabaq tövbə edərsə, inşallah tövbəsi qəbuldur. Və ona görə hər bir müsəlman qardaşıma məsləhət edirəm ki, yəni, ilk növbədə özümə, gecə qalx, iki rükət namaz qıl, qardaş. Və bu namaz əsnasında, yəni səcdədə Allahı təriflə. Allaha həm səna gətir. Həm səna etdikdən sonra Allaha günahı etiraf elə. Və sonra dinən ki, Allahım, səndən başqa günahları bağışlayan yoxdur. Sən məni bağışlamasan, həqiqətən mən ziyana uğrayanlardan olaram. Bunu denən və çoxlu istiğfar istə Allahdan və tövbə elə. Və sonra səhər açılanda, hər addımı izlə, qardaş. Hər addımı. Çünki artıq gecə tövbə eləmirsən. Və bacardığın qədər Allahın razı qaldığı əməlləri elə. Və sonra tövbənin qəbul olunmasının əlamətləri var. Yəni, tövbədən sonra bu əlamətlər olsa, yəni özündə hiss etsən, inşallah ki, tövbə məqbuldur. Və o
əlamətlərdən insan tövbədən sonra fərqi hiss etməlidir. Və hər kəs bunu hiss edir. Yəni, qabaqki halından daha xeyirlidir. Yəni, halı, vəziyyəti tövbə etməmişdən qabaqki halından daha xeyirli olmalıdır. Yəni, bu əlamətidir. Daha yəni, diqqətcil, daha ciddi, yəni, hər şeyə fikir verir və ən əsası özünü Allahın nəzarətində hiss edir. Yəni, bu əlamətidir. Yəni, səmimi tövbənin əlaməti. Və sonra əlamətlərindən daim onda, yəni insanda daim günaha qayıtmaq qorxusu olmalıdır insanda. Yəni, bu qorxunu özünə hiss etməlidir. Yəni, özündə daim qorxu hiss olmalıdır. Yəni, birdən günaha qayıdar. Aydın oldu və bu da əlamətlərdən. Və həmçinin əlamətlərdən etdiyin tövbə səni Allahın qarşısında daha zəlil və daha sınmış vəziyyətə salmalıdır. Ümumiyyətlə, yadda saxlama lazımdır ki, Allah üçün ən sevimli şey, yəni Allahın qulunda gördüyü ən sevimli şey, qulunun zəlil, sınmış, xuşulu, qəlbini Allahın zikri ilə doldurmuş vəziyyətdə görməsidir. Yəni o qəlb ki, o qəlbdə nə ücub var, nə başqasına sevgi var, nə kim var, nə də başqa şey. Yəni, ixlaslı qəlb. Yəni, o qəlb sahiblərini Allah subhanahu wa ta'ala sevir. Və hər kim etdiyi tövbədən sonra bunları hiss etməsə, yəni bunları yaşamasa, tövbəsini ittiham etsin. Yəni, etdiyi tövbəni ittiham etsin. Və həmçin əlamətlərindən tövbədən sonra özünü qorumalıdır. Yalandan, nəmmamlıqdan, qeybətdən, boş-boş sözlərdən, yəni faydası olmayan sözlərdən və s. Və həmçinin naməhrəm qadına baxmaqdan, yəni naməhrəm qadına baxmamalıdır, musiqiyə qulaq asmamalıdır və s. Bu kimi fahiş işləri etməməlidir. Və həmçinin vaxtına fikir verməlidir. Yəni fikir verməlidir ki, vaxtını elə-belə yəni, boş yerə sərf etməsin. Allaha zikirlə, Quran oxumaqla və nə ki Allahın razılığını aparır, o əməlləri etməklə məşğul olmalıdır. Aydın, yəni əgər bu əlamətləri özündə görməsə, özündə bunlar hiss etməsə, qoy öz nəfsini ittiham etsin. Öz tövbəsini ittiham etsin. Aydındır? Vallahi qardaşlar, nə qədər ki əcəl gəlməyib, xəstəlik gəlməyib, Allaha qayıtmalıyıq. Yəni Allahın sənin günahlarını örtməyinə aldanma. Allahın sənə nemət verməsinə aldanma. Yəni bunları görüb özünü xoşbəxt hiss etmə. Yəni bunları görüb tövbəni təxirə salma. Nə qədər ki yəni, möhlət var, Allaha qayıt. Və bəzi insanlara deyəndə ki, yəni, tövbə et, qayıdıb deyir ki, sənə o qədər günah edənlər var ki, deyir, hansı ki, hər gün günah edir. Amma buna baxmayaraq, Allah onların güzaranını xoş edib. Yəni, onlara bol-bol ruzilər verir. Yəni, bu cür deyən insanlar da var. Lakin bu insan unudub ki, Allah təbarəkə və təalə bu dünyanı sevdiyinə də verir, sevmədiyinə də. Lakin onlara nimətin verilməsi istidracdır. Allah təbarəkə və təalə buyurur ki, fələmmə nəsu mə zükkiru bihi fətəhnə aleyhim əbvabə kulli şey həttə idə fərihu bimə utu əxədnəhum bəğtə fəidəhum mublisun. Onlara özlərinə edilmiş xəbərdarlıqları, yəni onlar özlərinə edilmiş xəbərdarlığı unutduqları zaman hər şeyin qapılarını onların üzünə açdıq. Allah deyir. Və özlərinə verilən şeylərə sevindikləri vaxt onları qəflətən yaxaladıq və onları naümid qoyduq, naümid, ümidsiz. Yəni onlar naümid qaldılar, ümidsiz oldular. Aydındır? Ona görə, yəni nemətin gəlməyinə və ya ruzinin çoxalmasına allanma. Allanma ki, Allah Taala o insanı sevir. Çünki Allah Taala Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Allah Taala bu dünyanı sevdiyinə də verir, sevmədiyinə də. Aydındır? Hidayəti isə, imanı isə, həqiqi nəsuh tövbəni ancaq sevdiyinə verir Allah təbarəkə və təala. Və ona görə hər birimizin üzərinə düşən odur ki, və öz nəfsimə və hər bir müsəlman qardaşıma nəsihət edirəm ki, yəni əcəl gəlməmişdən qabaq Allaha tövbə edir. Əcəl gəlməmişdən qabaq qaydaq Allaha. Və Allahdan istəyirəm ki, bizim günahlarımızı bağışlasın və Allahdan istəyirəm ki, bizə nəsuh
tövbə etməyə müvəffəq etsin. Və həmçinin Allah təbarək və təala istəyirəm ki, bizi sələfi salihin yolunda sabit etsin. Və həmçinin Allah təbarək və təala istəyirəm ki, bizim günahlarımızı hamısını əff etsin, bağışlasın. Həqiqətən Allah təala buna qadirdir. Və həmçinin Allah təbarək və təala istəyirəm ki, eşidənlər üçün faydalı etsin. Və sallallahu alə nəbiyinə Muhammed və alə alihi və sahbihi əcməin. İhlasla.com saytı tərəfindən təqdim olundu.